vaxtınız xeyir. Günün Azərbaycanı kanalında işimizi davam etdiririk. Beləliklə, Paşinyan açıqladı ki, 3 prinsip əsasında yekun sülh sənədi imzalana bilər. Qondarma Qarabağ rejiminin sonuncu başçısı Samvel Şahramanyan müsahibəsində bildirib ki, bir günlük antiterror aktı barədə məlumatları onlara sülh məramlılar ötürüblər. Aşpa qətnaməsi hansı perspektivlərdən xəbər verir? Biz bugün bu mövzularda danışacağıq. Mənim qonağım siyasi ekspert Natiq Miridir. Natiq bəy, mən sizi salamlayıram. Bizə vaxt ayırdığınız üçün sizə təşəkkürümü bildirirəm. Öncə ondan başlayaq ki, Ermənistanın başnaziri Nikol Paşinyan 3 prinsipdən danışır, 3 prinsipdə israrlıdır. Amma biz bilirik ki, Azərbaycan tərəfi də 5 prinsip üzərində sülh sənədini imzalamağa israrlı idi. Hansı prinsiplər Paşinyanın qeyd dəftərçəsindən çıxarılıb və Bakı bu 3 prinsiplə razıdırmı? Buyurun. Bilirsiniz ki, Azərbaycan əməliyyatı ilə Qarabağ məsələsini qapatdı. Yəni, ədalətli şəkildə yenidən bütün Qarabağ üzərində öz suveren hüquqlarını bərpa etdi. Artıq Qarabağ məsələsi bir münaqişə predmeti olaraq müzakirə predmeti deyil. Bundan sonra o Bundan sonra ortada yalnız bir məsələ var ki, bu da qarşılıqlı olaraq dövlətlərin ərazi bütövlüyünün tanınması məsələsidir. Təbii ki, bu məsələnin içərisində bir də sərhədlərin toxunulmazlığı prinsipi var ki, bu da 1991-ci ildə bütün Sovet ölkələrini imzaladığı Almata bəyannaməsidir. Və bu bəyannamə çərçivəsində yəni əvvəllər SSR-nin daxilində olan bütün respublikaların inzibati sərhədləri 91-ci il Almata bəyannaməsindən sonra avtomatik olaraq dövlətlərin, yəni müstəqil dövlətlərin sərhəddinə çevrildi. Və burada da sərhədlərin toxunulmazlığı prinsipi əsasdır. Və üçüncü prinsipdə bilirsiniz ki, bütün kommunikasiyaların açılması təbii ki, bu süveren hüquqların çərçivəsində qarşılıqlılıq, bərabərlik prinsipi çərçivəsində kommunikasiyaların açılmasını özü. Ancaq bu üçüncü prinsip bugün Azərbaycan üçün artıq öz prioritet bir siyasət olmasını, yəni bu prioritet olmaqdan çıxıb. İki Azərbaycan özünün Naxçıvanla birləşdirəcək yolu Zəngəzur dəhlizi üzərindən deyil, İran üzərindən keçirməklə bağlı konkret İran dövləti ilə bir anlaşma əldə edib. Doğrudur, burada məsafə 10 kilometr artıb, ancaq hər bir halda geostrategiyada bu 10 kilometr o qədər də xüsusi önəm daşımır. Artıq bununla bağlı bilirsiniz ki, bir də Azərbaycan prezidenti dünən konkret 14 milyon manat vəsait də ayırdı ki, bu da Araz çayı üzərindən Azərbaycandan İrana çəkiləcək körpünün inşası üçün bu vəsait ayırdı. Yəni, prinsiplər bunlardır. Bu da ona görə 3 prinsip olub ki, artıq Qarabağ məsələsi gündəlikdən çıxıb. Ancaq o demək deyil ki, bu məsələ çox rahatlıqla dövlətlər arasında razılaşdırıla biləcək məsələ. Doğrudur, bununla bağlı prinsipiyal olaraq bir çərçivə sazişi imzalamaq mümkündür. Çünki Almata bəyannaməsi əsasında sərhədlərin müəyyənləşməsi əgər nəzərdə tutulursa, bu heç də asan əmələ gələcək məsələ deyil. Çünki bu məsələnin sadəcə siyasi tərəfidir. Yəni bu razılaşma siyasi bir razılaşma. Məsələnin bir də hüquqi tərəfi. Məsələn, Nikol Paşinyan hesab edir ki, bu günləri ərazilər
86,6 min kvadrat kilometre Azerbaycan'ın arazisi, 29,8 min kvadrat kilometre Ermənistan'ın arazisi nəzərdə tutulmaqla dövlətlər bir-birinin qarşılıqlı ərazilərini, ərazi bütövlüyünü tanıyarsa və bu kontekstdə Almata bəyannaməsi çərçivəsində sərhədlərin delimitasiya və demarkasiyası mümkün olarsa, yəni 1991-ci ilə qədər ən sonuncu Sovet İttifaqının baş qərargahında mövcud olan xəritələrə əsasən bu sərhədləri müəyyən etmək olar. Bunu prinsipial olaraq qəbul etmək olar çərçivə sazişi. Ancaq bunun həyata keçirilməsi ayrıcə bu sənədin içinin doldurulması bu qədər də asan məsələ deyil. Çünki Nikol Paşinyan hesab edir ki, Azərbaycanın bugün anklavda olan, yəni işğalda olan 8 kəndinin əvəzində güya Ermənistanın da bəzi kəndləri Azərbaycanın nəzarəti altında. Və bu kontekstdə Gədəbəyin ən böyük kəndi olan Başkənd və digər xırda adlı kəndlər nəzərdə tutulmuş. Ancaq məsələyə bu erməni baxışıdır. Ayrıca bir şey də diqqətdən qaçırmayaq. Nikol Paşinyan hesab edir ki, müəyyən xəritələr üzrə ərazilər göstərilmiş olsa da, güya bu ərazilərin hüquqi sənədləri mövcud deyil. Bu belə deyil. Bu qətiyyən. Məsələn, Nikol Paşinyanın özünün iddia etdiyi bir ki, Ermənistanın ərazisinin dövlət reyestr qeydiyyatı yoxdur. Yəni, biz adətən azərbaycanlılar buna kutça deyil. Ermənistanın kutçası olmaya bilər. Ancaq Azərbaycanın ərazisi yamalı. Bütün hüquqi sənədlər mövcuddur. Bu təkcə Azərbaycanın arxivlərində deyil. Rusiyanın arxivlərini qaldırsalar da bu məsələdir. Rusiya bilavasitə iştirak etmiş olsa, Azərbaycan 1920-ci il aprelin 28-də Bolşevik Rusiyasına işğal olunandan sonra hansı ərazi çərçivəsində Sovet İttifaqına qəbul olunmuşdursa, bugün Azərbaycan bu əraziləri geri qaytarmaq iddiası ilə çıxış edir. Bunun hüquqi sənədləri var mı? Bəli. Yəni, mehrinin və digər ərazilərin Ermənistana verilməsi 1920-91-ci ilə qədər müxtəlif heç bir hüquqi və siyasi zəmin göstərilmədən Azərbaycan torpaqları çox rahatlıqla Ermənistana peşkəş edir. Sovet İttifaqının Sovet İttifaqı Komünist Partiyasının plenumlarında verilən qərarlarla bu edilir. Bu, rəyasət heyətinin, yəni məclisi, Ali Sovetin rəyasət heyətinin qərarları ilə heç bir hüquqi zəmin göstərilmədən bu edilir. Sadəcə siyasi əsas nədən ibarət olur? Dırnaq arası qardaş Hayastana, qardaş Respublika olan Azərbaycan ehtiyacı olduğu üçün Ermənistana plan otlaqları, əraziləri, kəndləri Ermənistan Respublikasına peşkəş edir. Belə şey olur mu? Nazim bəy, bu günlərim daha çox, məsələn, Zəngəzur koridorunun, daha doğrusu kommunikasiyaların açılması ilə bağlı. Siz bayaq qeyd elədiniz ki, həmin sənədlər, prinsiplərdən biri də bu kommunikasiyalarla bağlıdır. Paşinyan bu yaxınlarda bir-iki gün olar ki, elan açıqlayıb ki, biz sadələşdirilmiş bir kommunikasiya yolunun açılmasının tərəfdarıq, baxmayaraq ki,
Ermənistanın özündə ekspertlər bu kommunikasiyaların açılmasının Ermənistanın ziyanına olduğunu vurguluyorlar. Çünki əks halda Azərbaycanın və Türkiyədən asılı olacağını gündəmə gətirirlər. Digər tərəfdən Hikmət Hacıyev də bildirdi ki, biz daha Zəngəzur kommunikasiyaların açılmasında maraqlı deyilik. Yəni, bu bizə maraqlı layihə deyil. Çünki İranla artıq anlaşma var və siz də qeyd etdiniz, mətbuatda da yayılmışdı ki, 14 milyon manat bu yolun açılmasına vəsait ayrılıb. O zaman bu prinsiplərdən biri də azalır mı? Yəni, belə çıxır ki, yekun sülh sənədinə əslində elə iki prinsiplə getmək də yetərlidir. Siz nə düşünürsünüz bu barədə? Əslində bu prinsipin özü köklü əgər düşünsək, bir prinsip. Söhbət ərazi bütövlüyünün qarşılıqlı olaraq tanınmasından gedir. Sadəcə olaraq ikinci prinsip sərhədlərin müəyyənləşməsi ilə bağlıdır ki, bu kontekstdə artıq sərhədlərin toxunulmazlığı prinsip dövrəyə gedir. Yəni, ortada bir prinsip var. Ancaq bu məsələnin, bu sənədin içini doldurmaq lazım. Deyək ki, siz çərçivə sazişi olaraq, prinsipiyal olaraq imza attınız bu sənəd. Bu nə ifadə edir? Bunun içini doldurmaq lazım. Bundan sonra məhz şeytan həmin o detallardadır. Sərhədlər necə müəyyənləşir? Hansı əsas xəritələrdən müəyyənləşir? Ayrıca bu ərazilərin Ermənistana verilərkən hüquqi və siyasi ciddi əsasları olub mu? Yəni, bu məsələləri qarşılaşdırmaq ən böyük problemdir. Ancaq mən düşünmürəm ki, kommunikasiyaların açılması prinsip aradan qalır. Ümumiyyətlə, mən bununla razı deyil. Natiq bəy, 1975-ci il xəritələrinə, ermənilər daha çox 1975-ci il xəritələrinə vurğuluyurlar. Və siz də bayaq qeyd etdiniz ki, SSRİ dövründə zaman-zaman Azərbaycan ərazisindən bu torpaqlar Ermənistana peşkəş edilib. Yəni, bu bir faktor. Qazax rayonundan da onlara torpaq verilib, anklavlardan əlavə. Bəs hansı xəritə daha düzgün xəritədir və hansı xəritənin üzərində dayanılmalıdır sizcə? Ermənistan niyə 75-ci ilin xəritəsinə israr edir? Bu, həmin o xəritədirmi? Siz dediyiniz kimi, SSRİ vaxtında qeyri-qanuni olaraq Azərbaycan torpaqlarından Ermənistana peşkəş edilib. O peşkəş olunan ərazilərin də daxil olduğu xəritə 1975-ci il xəritəsidir. Aslında 1975-ci il xəritəsi deyiləcək bir xəritə mövcud deyil. 1973-1991-ci illər arasında mövcud olan xəritələr var. Bu, əlbəttə ki, indiki Ermənistanın ərazisini özündə etibar edir. Buna görə Ermənistan belə əsaslanmaq istəyir. Ayrıca, Nikol Paşinyanın iddia etdiyi belə bir fikir də var. Ki, nə Azərbaycanın, nə də Ermənistanın əlində olan heç bir xəritə yetərli deyil. Hüquqi cəhətdən əsaslandırılmış alternativ xəritələr mövcud olmalıdır ki, bu da indiki vəziyyətdə Rusiyanın baş qərargahındadır. Bunda belə bir sual yaranır. Yaxınlarda bilirsiniz ki, bir xəritə yayılmışdı və bu xəritə 1918-ci ildə Fransada çapılır. Bu kütləni havadarı olan Fransada çapılır və həmin xəritə Ermənistan deyə bir dövlət yox. O da buna ara qoyaq. Ayrıca əgər olacaqsa bu belə bir xəritə, bu xəritə sadəcə olaraq Ermənistanın ərazi bütövlüyünü indi Nikol Paşinyanın dediyi kvadratlarda Azərbaycanın təsdiqlənmək məcburiyyəti yoxdur. Çünki 1920-ci ildə Azərbaycan işğal olanda 114 bin kvadrat kilometr Azərbaycanın ərazisi. Ermənistan öz müstəqilliyini bəyan edəndə cəmi 9 bin kvadrat kilometr ərazidə qurulub. Belə oldu bu təqdirdə, bu 20 bindən artıq ərazi haradan gəlir? Sual olur.
Bu sualın cevabı bir mənalıdır. Bunlar Azərbaycan ərazidir. Yəni 114 min kvadrat kilometrdən 86 minə enibsə, doğrudur bu ərazilərin içərisində Gürcüstana da peşkəş edilmiş bəzi ərazilər. Ancaq bunun 20 mini Ermənistana heç bir hüquqi zəmin göstərilmədən peşkəş olur. Ha, bugün Azərbaycan qalib ölkədir. Azərbaycan əgər bugün bu yöndə iddia qaldırmayacaqsa, nə zaman qaldırır? Düşünürəm ki, gün bu gündür. Ayrıca bugün sülh məsələsi Azərbaycan üçün olmazsa olmaz deyil. Bugün sülh Ermənistan və onun havadarı olan qərb dövlətləri üçün vaz keçilməz bir məsələ. Buna görə Azərbaycan istədiklərini almayana qədər Nikol Paşinyanın dedikləri bizim üçün heç nə ifadə etmir. Ən nəhayət üçüncüsü də bir də qayda. Düşünürəm ki, kommunikasiyaların açılması məsələsində Zəngəzur dəhlizindən vaz keçmək doğru deyil. Bu yanlış olar. Çünki dünya sürətlə dəyişir. Qərbin maraqları dəyişir. Ayrıca bu günləri Qərb Rusiya, ayrıca həm də qütbləşmiş dünyada qlobal güclər arasında çox ciddi bir geosiyasi mübarizə gedir. Belə olduğu təqdirdə sabah Gürcüstanda təsəvvür edir. Qərb yeni bir rəqli inqilab elədiyi təqdirdə və hakimiyyətə bir kutla rejim gətirdiyi təqdirdə Azərbaycanın vəziyyəti necə ola bilir? Demək ki, Azərbaycan hükümətin yollara ehtiyac. Bu məsələnin birinci tərəfi. Məsələnin bir də ikinci tərəfi. Ermənistan bizim üçün nə qədər düşmən olmuş olsa da, hər bir halda cırtdan Ermənistan Azərbaycan üçün böyük təhlükəli vəd edər. Düşmən İran qat qat önəmdir. Ona görə də nə qədər biz bu kommunikasiya sistemlərin şaxələndirə bilsək, bu Azərbaycanın əlini, qolunu istərindən sifatsa gücləndirən amir. Ona görə də düşünürəm ki, qətiyyən Zəngəzur dəhlizindən vaz keçməyə ehtiyac yoxdur. Hansı ki, o mərhələdə ki, artıq Ermənistan da anlayıb ki, əgər gələcək iqtisadi inkişaf perspektivini düşünürlərsə, mütləq mənada bu kommunikasiyanın açılmasına ehtiyac var. Əks təqdirdə Ermənistan yenə də blokadada qalacaq və Ermənistan 80-90-cı illərdə hansı Ermənistan idisə, gələcəkdə də həmin Ermənistan olacaq. Çünki regional həmsərhəd ölkələrlə normal dostluq münasibəti, əməkdaşlıq olmasa, Ermənistan özünün təminatını, xüsusilə də inkişafını təmin edə bilmir. Nazik bəy, xəritələrlə bağlı olduğu kimi, kommunikasiyalarla bağlı olduğu kimi Qarabağ ermənilərinin geri qayıtması ilə də bağlı manipulyasiyalar davam edir ən müxtəlif səviyyələrdə və ən müxtəlif məzmunlarda. Sizcə Qarabağ ermənilərinin geri qayıtması necə ola bilər, necə keçməlidir? Bunu ondan başlayaq ki, Qarabağdakı erməniləri niyə çıxartdılar? Yəni, qaytaracaqdılarsa. Məncə qayıtmayacaqlar. Və dünyanı bizim üstümüzə qaldırmaq üçün bunu edirdilərsə, düşünürəm ki, bu təkcə yeganə səbəb deyil. Yəni, birinci əlbəttə ki, Azərbaycan üçün yeni təzyiq mexanizmi yaratmaq dəhanəsi tutacaqları səbəblərindən biri bu idi. Ki, etnik təmizləmə zorla öz yurt yuvasından qovmaq ittihamı ilə Azərbaycanı ittiham etmək mümkün olsun. İkinci bir məsələ bu Ermənistanın dövlət siyasəti. Bilirsiniz ki, Qarabağdan getmiş ermənilərə qaçqın statusu verməklə uzun müddətli, yəni 10 illərdə uzun müddətli bütün maliyyə, qlobal maliyyə şəbəkələrindən Ermənistana davamlı yardımı təmin etmək istəyir. Bu, milyardlar istehsal edən bir sənayedir. Yəni, bu dilənçilik siyasətidir.
uzun zaman bunu dondurma, soygun siyasetinden istifade edildiler. Ve belirlikle de her zaman Ermenistan'ın bütçesini bu dilencilikle müeyyen bir hissesini doldurabilir. Ve üçüncü sebep, elbette ki bu separatizm gayesini hala da ayakta tutmak isteyen kuvvelerin siyasetinin terkibisidir. Yani Şah Ramanyan'ın son çıkışlarını da bunun üzerine gelseniz hiss olunur ki separat rejimi ayakta tutmakla yeniden yeni maliye menbeleri elde etmek ve bu hususta faaliyet göstermek ve Azerbaycan'a yeni tazyik mekanizmleri yaratmaktan ibaret. Yani məqsəd bu idi. Ancak meselenin bir de mənəvi psixoloji tərəfi. Bugün bir tərəfdə ermənilərin Qarabağa qeyd-şərtsiz qayıtmasını tələb edən qərb dünyası var. Ancak ermənilər niyə qayıt? Məsələn, hökumətin verdiyi statistikaya görə artıq indiyə qədər 10 min erməni, Qarabağ ermənisi, yəni Qarabağ icmasına daxil olan erməni Ermənistanı tərk edir. Bu tərk edən insanlar gənclərdir. Yəni bu Qarabağdan köçən ermənilərin tam 40-50%-ə qədəridir. Digər ermənilər, yəni nisbətən 40-50-60-70 yaşında olan ermənilərin Qarabağa qayıtmaq imkanı varmı? Azərbaycan tərəfindən bununla bağlı konkret ciddi problemlər olmaya bilər. Ancaq ermənilər qayıdacaq. Düşünürəm ki, bu problemli məsələdir. Niyə? Çünki bunun cavabı Vaqif Xaçaturyanın məhkəmələrindədir. Fikir verin. 30 illər keçsə də Vaqif Xaçaturyan soyqırım törətdiyi kəndlərin bütün Azərbaycan əhalisini bir-bir adları ilə çağırır. Eyni ilə 10 illər keçmiş olsa da Azərbaycanlılar Vaqifi görən kimi hər kəs onu tanıdır. Bu vəziyyət bütün minlərlə Qarabağda mövcud olan Vaqif Xaçaturyanlara aid. Mən nəyi demək istəyirəm? Qarabağda hər bir kətdə və rayonda ermənilər, azərbaycanlılar yanaşı yaşayır. Və hər bir Azərbaycan ailəsində öldürülmüş uşaq, ata, ana, bacı, qardaşdır. Və bugün hər bir Azərbaycan Qarabağlı ailəsi qisas hissi ilə yaşayır. Və ermənilər bunun fərqindədir. Bu ermənilər yenidən həmin kənd və rayonlara qayıdıb Azərbaycanlarla paralel yaşamağa razı olacaqlar mı? Düşünürəm ki, yox. Niyə? Çünki etniklərinin fərqindədir. Ayrıca bir də Vaqif Xaçaturyan nümunəsi budur. Buna görə də bilirsiniz, bu problem Azərbaycan dövləti ilə bağlı deyil. Bu ermənilərin zamanında etdikləri vəhşiliklərlə bilavasitədir. Nazim bəy, bilirsiniz, bir tərəfdən onlar AŞPA-da məsələ qaldırırlar, beynəlxalq qurumlarda məsələ qaldırırlar ki, Azərbaycanda etnik təmizləmə baş verib. Digər tərəfdən elə həmin qurumlarda da Qarabağ ermənilərinin geri qayıtması üzərindən müxtəlif manipulyasiyaların aparılması məntiqə də uyğun deyil. Yəni, hər halda üst-üstə düşmür. AŞPA-da ümumiyyətlə Azərbaycan əleyhinə qətnamə qəbul edilməsi də onu göstərir ki, yəni belə düşünməyə əsas verir ki, bu beynəlxalq qurumda bir xüsusi bir qrup var ki, Azərbaycan əleyhinə fəaliyyət göstərmək üçün yaradılıb və bir xeyli vaxt idi də ki, belə bir qətnamənin hazırlanması barədə cəmiyyətdə fikir dolaşırdı. Yəni, bu qətnamənin qəfildən, tələm-tələsik hazırlanıb deyə belə bir fikir yürütmək də yəni, mümkün deyil. Sizcə, belə bir qətnamənin qəbul olunması irəlidə, gələcəkdə daha məqsəd yönlü digər fəaliyyətin ilkin konturudur mu? Siz bu barədə nə düşünürsünüz? Bilirsiniz, ortada bir frankofoniya siyasəti. Və bugün Avropa Birliyində əsas aparıcı qüvvə kimi Fransa dövləti çıxış edir. Yəni Merkelin istefasından sonra
büyük bir boşluk yarandı ki, boşluğu Fransa buldu. Ve bu imtiyazdan istifade ederek Fransa Avrupa'nın bütün strukturlarında Azerbaycan aleyhine qətnameler çağırabilir. Ancak bu qətnameler ne ifade edir? Heç ne. Azerbaycan'ı bağlayacak burada hiçbir qətname yoktur. Doğrudur, Azerbaycan aleyhine konkret sanksiyalardan danışılır. Ancak yalnız danışılır. Bunu siyasi sənədə dökmek o kadar asan değil. Qabaqdan qış geldi. Ve bugün Şərqi Avropadan tutmuş Mərkəzi Avropanın bəzi ölkələrinə qədər Azərbaycan ciddi mənada enerji daşıyıcılarla Avropanı təmin edir. Yəni Avropanın təhlükəsizlik konsepsiyasının Azərbaycan tərkib hissəsidir. Bilirsiniz ki, təhlükəsizlik və geosiyasətə enerji siyasəti də daxil edir. Bu məsələnin bugünkü tərəfi və yaxın perspektivdə Azərbaycan Avropanın, o cümlədən hətta Fransanın özünü potensial olaraq yaxşı enerji ilə təmin edir. Bugün Azərbaycan Avropaya illik 30 milyard kub metr qaz verir. Və qaz verdiyi ölkələr, Avropa ölkələri sizcə Azərbaycan əleyhinə sanksiyada səs verənlər mi? Yəni bunlar sözdən o tərəfə getmir. Bütün bunların hamısı Fransanın liderliği altında Azərbaycana təzyiq mexanizmidir. Nəticə nədən ibarətdir? Gördüyünüz kimi, nəticə ondan ibarətdir ki, Avropa Birliği özünü Azərbaycan-Ermənistan münaqişəsinin çözümü kontekstindən oyundan kənar vəziyyətimiz. Azərbaycan ardarda həm İspanyada, həm də Brüsseldə keçiriləcək Avropanın təşəbbüsü ilə görüşlərdən imtina etdi. Buyursun, bu kontekstdə, bu səviyyədə davam edəcəksə, heç bir Avropa platforması olmuyor. Dün Azərbaycan əlinin arxası ilə bütün Avropa platformasına yoxdur. Bundan sonra Azərbaycan Gürcüstan vasitəçiliyində üstünlük verməyə başladı ki, bunun da bir məcburiyyət olduğunu anlayan Ermənistan da buna razı olur. En azından Gürcüstan'da Azərbaycanın başnaziri ilə görüşməsini xatırlayır. Baxın, mən nəyə görə bir məcburiyyət dedim? Çünki paralel olaraq həmin gün Bişkekdə MDB'nin və Avrasiya İqtisadi Birliği dövlətlərinin sammiti keçirildi. Və bütün başnazirlər orada iştirak edir. Gördüyünüz kimi Nikol Paşinyan oraya getmedi. Muavini Miguel Grigoryan'ı gönder. Və daha çox İpek Yolu formuna, sammitine üstünlük verir. Bu məsələnin birinci tərəfi. Ayrıca Azərbaycan tərəfiyle görüşə razı oldu. Ancaq necə razı oldu? Fikir verdinizsə, Azərbaycan iki dövlət başçıları məsələsini statusda biraz endirmiş ol. Azərbaycanın dövlət başçısı ilə deyil, baş naziri ilə görüşdü və 3 saatdan artıq sülh məsələsini, eyni zamanda kommunikasiyaların açılması məsələsini müzakirə. Bu nəyi göstərir? Bu onu göstərir ki, artıq gələcək platformalar, əgər sülh istəyirlərsə və bu sülhün öz platforması, öz təşəbbüsündə bağlanmasını istəyirlərsə, demək ki, Azərbaycanın iradəsini qəbul etməli və prosesə bir tərəfli deyil, ədalətli, beynəlxalq hüquq çərçivəsində yanaşmalı. Əgər belə olmayacaqsa, heç bir Avropa, ABŞ platforması olmayacaq. Olacaq yalnız Gürcüstan platforması, olmayacaqsa da bu Azərbaycan üçün heç bir problem ifade edir. Çünki Azərbaycan öz problemini həll edib, əgər regional çərçivədə Ermənistan əməkdaşlıqdan vaz keçərsə, bu Ermənistanın gələcəyinin üstündən özünün xətt çəkməsi olacaq. Çünki başqa ABŞ olmaqla dövlükdə NATO Ermənistana nə qədər təhlükəsizlik vəd etmiş olsalar belə, regional ölkələrlə
normal münasibətlər, əməkdaşlıq olmadan Ermənistan öz təhlükəsizliyini heç bir zaman təmin edə bilməz. Bu iki dəfə, iki demək. Natiq bəy, elə yeri düşmüşkən, Fransadan söz düşmüşkən, Fransanın da Ermənistanla bir hərbi əməkdaşlıq barədə bir razılığa gəldilər və ondan da əvvəl ABŞ-ın hərbiçiləri Ermənistana gəldilər təlim keçməyə. Fransa ilə və həmçinin də elə ABŞ-la bu əməkdaşlığın ciddiliyinə şübhə ilə yanaşanlar var İrəvanın özündə və bununla da Ermənistanın Rusiya ilə toquşacağına, yəni Rusiyanın maraqlarına zidd olduğunu irəli sürürlər və əslində bunun yanlış addım olduğunu da söylüyorlar. Əslində Napoleonun Rusiyaya müharibə etməsini çıxsaq tarixdə Fransa ilə Rusiya arasında elə də bir maraq toqquşması olmuyub. Yəni onlar həmişə müttəfiq olublar. İstər İrana münasibətdə, istər Cənubi Qafqaza münasibətdə, ümumiyyətlə dünya siyasətində, yəni aralarında çox böyük belə bir ziddiyyətlər gözə çarpacaq dərəcədə çarpaz gedən, bir-birinə zidd gələn yəni maraqlar olmayıb. Minsk qrupunda da biz onların mövqelərini gördük, tam bir-birinə üst-üstə düşürdü bir-biriylə. Yəni, bu şübhələr nə qədər əsaslıdır? Rusiyanın konkret cavab addımları nə ola bilər? Və bu yaxınlarda Zaxarova da fikir bildirdi ki, əslində Paşinyan nə qədər də çalışsa ki, Rusiyanın hərbi bazası gümrüdən çıxsın, Rusiyanın hərbi bazaları 2044-cü ilə qədər gümrüdə qalacaq. Bax, Rusiyanın adekvat cavabları ola bilərmi və necə ola bilər sizcə? Siz ki, bu qarşı durma 2022-ci il fevralın günlərində Rusiyanın Ukrayna hərbi müdaxiləsindən sonra başladı. Bu mübarizədə Fransa Ukraynanın da və Fransanı cəzalandırmaq üçün bilirsiniz ki, təkcə Ukrayna cəhdəsində Rusiya çatışmıyor. Eyni zamanda Fransanın geosiyasi maraqları olduğu Afrika qitəsində ardarda Fransiya 3 zərbə vurdu. Baxın, Fursina Bako, Niger və Mali hərbi çevrilişlər törmətdi və Fransa həmin ölkələrdən çıxarıldı. Bugün həmin ölkələrdən gətirilən qızıl, uran və digər strateji yeraltı mənbələr var ki, Fransa bundan məhrum oldu. Məhz bunun nəticəsidir ki, artıq Afrikada özünün uran təminatını həmişə təchiz edən Fransa artıq mərkəzi Afrikadakı Türk Cumhuriyyətlərini, yəni Qazaxıstan və Özbəkistan kimi dövlətlərə möhtəcdir. Və noyabrın 1-də Fransa prezidentinin Mərkəzi Asiya ölkələrinə səfəri də bununla əlaqədir. Yəni Rusiya, Fransa bir çatışmasıdır. Və bunu kompensasiya etmək üçün Fransa Rusiyaya zərbə vurmaq üçün və bunu kompensasiya etmək üçün bir Cənubi Qafqaz siyasəti ortaya qoyur. Və burada da zəif bənd Ermənistandır. Buna görə də Ermənistanda ciddi yerləşməklə tədricən Rusiyanı sıxışdırmaq və bundan sonra əgər mümkün olarsa Cənubi Qafqaza sirayət etmək bir siyasət olur. Azərbaycana təzyiq elementləri də buna görədir. Çünki Azərbaycan bu reallığı qəbul etmir. Daha doğrusu bu siyasəti qəbul etmir. Buna görə də bugün Ermənistan çalın çarpaz bir çatışma hədəfinə çevirir. Bunu edən Ermənistan rəhbəri. Yəni bugün həm Amerika Birləşmiş Ştatları, həm Avropa Birliyi, həm Fransa, hətta Kanada belə. Bugün Ermənistanda mövcuddur. Bir tərəfdə Rusiya, başqa bir tərəfdə İran və başqa bir tərəfdə bütövlükdə Qərb dünyası. Bu Ermənistanı Suriyaya, gələcək perspektivdə Suriyaya çevirmək siyasəti deyil də nədir? Yəni bu potensial Suriya siyasəti. Əlbəttə Rusiya rahatlıqla, öz xoşu ilə Ermənistanı tərk etməyəcək.
Bunu kimse gözlemesin. Ona göre değil ki Ermenistan Rusya için hansısa geosiyasi, geostrateji ehemmiyet taşıyor. Bu böyle değil. Mesela 102 nömrəli cümrüdeki hərbi baza böyle ciddi geosiyasi, geostrateji ehemmiyet taşımıyor. Çünkü Türkiye ile Rusya arasında ciddi dostluk münasibetleri, əməkdaşlıq var. Böyle olduğu təqdirde Rusya'nın Türkiye'de gözlediği her hansı bir potansiyel tehlike de mümkün. Ancak bu bir imiç meselesi. Rusya hiçbir zaman razı olmaz ki her hansı bir Fransa Rusya Ermenistan'dan sıkıştırıp çıkarsın. Çünkü Ermenistan'ı kuran süni bir devlet olarak var eden Rusya devleti. Ve bu yıllar ərzində Rusya'nı koruyan, Ermenistan'ı koruyan Rusya devleti. Buna göre de Rusya hiç vakit istemez ki onun özünün hegemon devlet imicine zarbe değsin. Buna göre de düşünülen ki bu sona kadar bu mübarize devam edecek. O ki kaldı bu mübarize kontekstinde Fransa Ermenistan'ı müdafiye edebilecek mi? Siz bazen Ermenistan arasında kısa perde mektaşlıktan daha doğrusu hərbi sazıştan danışırlar. Bu məsələni bilirəm ki, hətdən artık bu sadəcə stəkanda böyük bir fırtınadan başqa bir şey deyil. Satılan radar sistemleri, eyni zamanda havadan müdafiə paket sistemleri, yəni zenit paket sistemleri bilirsiniz, elə ciddi Ermənistanın hava məkanını qoruyacaq potensiala malik deyil. Ayrıca sayı itibariyle de bu Ermenistan'a verilecek bu silahlar regionda Azerbaycan'la mübahisede balansı temin edebilmez. Bunlar hamısı yalandır. Azerbaycan'ın məxsus olduğu radar, havadan müdafiye sistemleri, en müasir hücum silahları, kırıcı təyyarəleri, pilotsuz drone, zərbə dronları, pilotsuz bilirsiniz ki hücum təyyarələri özü də ən müasir idarə olunan lazerlə idarə olunan pilotsuz təyyarə sistemləri bilirsiniz bunlar müqayisəyə gəlməz dərəcədə Azərbaycanın üstünlüyüdür. Və əgər bu saziş Ermənistanın hava məkanını bütövlükdə Ermənistanı Azərbaycandan qoruya biləcək. Ayrıca bu meselenin böyle bir tarafı, meselenin bir de en ciddi logistik tarafı. Fransa bunu Ermenistan'a nece taşıyacak? Bu sualın cevabı var mı? Herkes haberlidir ki Türkiye hava mekanını bağlayacak ve böyle bir silah taşıması mümkün olmayacak. Kalır ikinci variant Gürcistan. Gürcistan'la Azerbaycan'ın anlaşması var. 44 gün muharebede hiçbir Rus silahı Ermenistan'a taşınabilir. Çünkü Gürcistan kuru ve hava mekanı bağlı. Üçüncü devlet İran'dır. Ve İran, Azerbaycan'la İran arasından Naxçıvan'a giden yolun çekilmesi, İran-Azerbaycan yakınlaşması kontekstinde, üç istegel üç platformasının şartı kontekstinde İran yeniden Azerbaycan'la münasibetleri bozmak isteyecek mi? Bu da büyük sual. Yani bir de ciddi bir logistik sualı. Ona göre ben düşünürüm ki bu meseleler daha çok hayküydür. Ermenistan'ın daxili auditoriyasına hesaplanmış bir meseledir. Yani bu tehlikesizlik meselesi kontekstinde Ermenistan'ı ne Azerbaycan'dan ne de Rusya'dan korumak potansiyelinde değil. Fransa için bu ne için lazımdır? Bilirsiniz ki Macron'un küçük de olsa uğura ihtiyacı var. Bütün geosiyasi layihelerde Aralık Denizi'nde, Suriye'nin şimalında her yerde Türkiye her zaman Macron'un Fransa'nın burnundan vurarak onu bu layihelerden vurdu çıkarttı. Ve bütün bu mağlubiyeti Cənubi Qafqazda kompensasiya etmek istiyor. Edebilecek mi? Elbette edebilmeyecek. Ona göre de bu cür haiküyle küçük de olsa güya Macron Fransa'nın uğurunu göstermek istiyor ki
Düşünürəm ki, bu da stəkəndə fırtınadan başqa bir şey deyil. Nazik Bey, çok sağ olun. Siz bize vaxt ayırdınız ve fikirlerinizi bizim izleyicilerimizle bölüştünüz. Mən izleyicilere de teşekkür ederim ki, bize vaxt ayırdılar. Biz bugün yekun sülh sazişinin prinsiplerini müzakirə etdik. Mənim qonağım siyasi ekspert Nazik Miri idi. Sağ olun, sabaha qədər.